Biz Baku TV olarak Gönülboylu'nun Tapqaragölü kəndində çəkişlərimizi davam etdiririk. Biz səhər saatlarında kənddə apardığımız müşahidələr nəticəsində onu deyə bilər ki, şiddətli döyüşlər gedir. Ordumuz düşmənə layiqincə cavab verir, verməkdədir. Və gördüyünüz kimi kənd sakinlərində öz ata-baba yurdlarındadır. Biz istəyərdik ki, öz sözlərin Baku TV kamerasına danışsınlar və sizlər də görəsiniz kənd sakinlərində əhval necədir. Salam, sabahınız xeyir olsun. Salam, sabahınız xeyir. Özünüzü təqdim elədiniz? Mən Həsən Onun Nəsiboğlu. Yəni, mən yaşayıram bu kətdə. Hal-hazırda bu kətdən heç kim çıxmayıb. Hamı öz yerindədir. Lap yaxşıdır. Allah ordumuza qüvvət versin, can sağlığı. Allah prezidentimizə də uzun ömür can sağlığı arzulayıram. Sağ olun, qardaş. Xoş gəlirsiniz yenidə. Hər bir şey yaxşıdır. Çıxmamışıq. Öz elimizdə, obamızda, baba, beləcə gördüyünüz kimi, beləcə hərləndik. Bir kənd sakini nə deyə bilərsiniz? Ordumuz düşmənə layiqincə cavab verirmi? Bəli, bəli, verir, lap yaxşıdır. Xeyli xeyir əlləyib, torpağımız geri qayıdır. İnşallah da bütün torpaqlarımız hamısı alınacaqdır, qardaş. Çox sağ olun, minnətdarıq. Gördüyünüz kimi, həqiqətən də əhval-ruhiyyə yüksək səviyyədədir. Belə kənd sakinlərində əhval-ruhiyyə olaraq onu deyə bilərik ki, ordumuz qələbə çalacaq və qələbə bizimlədir. Eşq olsun Azərbaycan ordusuna. Biz Baku TV olaraq çəkişlərimizi davam elətdiririk. Bizi izləyin, bizimlə qalın və bizdən xəbər alın. Sağ olun.